Təsəvvür edin ki, 2 şüşə bankada, yəni 2 şüşə banka mövcuddur. Bankanın birində milçəy var. Axmaq milçəy. Heç bir şey anlamaq istəməyən milçəy. İkinci bankada isə arı var. Hansı biri ağıllıdır? Hər birimiz elementdə digər iki arı daha ağıllıdır. Onlar daha da təşkilatlanmışlar, onlarda iyerarxiya var. Həm də tam dəqiqliklə bilirlər ki, nə etməlidirlər. Bütün təlimatları da bəlli başdan məlumdur. Bax, bu iki məxluqun əsas məram və məqsədi müəyyən olunmuş hədəfə çatmaqdır. Arı nə edir? O hədəfi görür. Bax, hədəf budur. İstiqamət düzdür, lakin qarşısında şəkərsiz. İndi nə baş verir? Bizik, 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 bizik və öldü. İndi isə axmaq melçək. A! Bax, həyatda da adətən belə olur. Aqlı adamlar deyirlər. Axı ağlı məndən nazdır. Bunu necə etdi? Bu nailiyətə necə çatdı? Axı heç nəb qammır, heç iki sözü bir-birinin ardına da qoşa bilmir. Bilirsiniz, bunlar mənim də həyatımda təsadüf baş verib. Mənim iki ali təhsilim və yeddi peşə ixtisasım var. Bir işi görməmişdən öncə anlamağa çalışırdım. Bir neçə il öncə məni Bir Çin müdirliyi ilə tanış etdilər. Dedilər ki, Çin hikmətidir, amma əslində nə olduğunu bilmirəm. Hər nədirsə çox bəyəndim. Bu, mənim dünya görüşümü dəyişdi. Birinci pillə ən başlanğıcda olan. Bu etməkdir. Elə ki, etdin, sən biləcəksən. Elə ki, bildin, başa düşəcəksən. Başa düşdükdən sonra isə sən artıq yaradıcılıqla məşğul ola biləcəksən. Yəni sən başqalarının nail olduqlarının çərçivəsindən kənara çıxacaqsan və özünə məxsus bir şey yaratacaksan. Hər şey isə etməkdən başlayır. Məni əhatə edən şoqluq adətən deyir ki, bir işi görməmişsən qabaq, onu başa düşmək lazımdır. Boş söhbətdir. Əvvəlcə edəcəksən, sonra biləcəksən. Sonra paşa düşəcəksən, sonra da bəlkə yaratmaq bacaracaqsan. Bu həyatda mənə çox kömək etdi. Xoşunuza gəlsə, siz də istifadə edə bilərsiniz.